Dinceldim. Neyse dincelmeyi almıştı ve dinceldim yani. So fun when I met you, act so fun when you neck you. Dostlarını cəvarələ göstərəm. Hal-hazırda dərsdən çıxmışam və zaldayam və stolun halına baxıram. Hər kəs salam dostlar, yeni videoma xoş gəlmisiniz. Bildiyiniz kimi uzun müddətdir ki, onlayn dərslərlə təhsilimizə davam edirdik. Lakin artıq 2 həftədir ki, biz, yəni yuxarı siniflərdə məktəbə gedə bilirik. Və bu videomda da məktəbə getdiyimiz bu dövrdə dərslərə necə hazırlaşdığımı və ümumilikdə nələrlə məşğul olduğumu sizlərlə bölüşmək istədim. Ümid edirəm ki, bu videomu da bəyənərsiniz. Dostlar, planım bu şəkildədir. Əslində, sabaha əsas olaraq təsvir incəsənətli həyat bilgisi var. Mən riyaziyyatla biologiyanı niyə yazdım? Çünki əslində, yəni sabah müəllimlər əyan dərsi olacaqlar üçün onlar keçirilməyəcək. Amma mən riyaziyyatdan əlavə olaraq məşğul olmaq istəyirəm. Biologiyadan da dərsi öyrənməyi bilmirəm, yəni. Amma dərsi öyrənməsəm belə arada bəzi qalıqlar var. Ona görə onları yəni təkrarlamaq istəyirəm biraz. Rus dili və kimyada əyanə oldu, o da müəllimlər dərsdə olur, yəni böyütmə onlar da olmaz. Yəni ilk öncə təsvir incəsənətli həyat bilgisini eləyirəm. Təsvir kimi insanlar xarakterlərinə görə bir-birlərindən fərqlənirlər. Buna bəli dostlar, dərslərim bu şəkildədir, yəni sabahki dərs cədvəlim biologiya, kimya, az dili, riyaziyyat və biologiya yenə də. Burada da qabağında nə verilib onları yazmışam. İndi bu arada saatı da deyim, 12 yaşlayıb tam 17 dəqiqə. Mən indi niyə tez başlayıram? Çünki onlayn dərslərimiz, yəni bugün ikinci gündür və onlayn dərs günümdə düzdür dərslər var. Amma müəllimlər yəni məktəbdə olduqları üçün bizə xəbər veriblər və bəzilərində artıq dünən əyani dərsdə keçdiyimiz üçün onlayn olmayacaq. Ona görə də indi mən boşam. Yəni bundan sonra bütün günü boşam.
Doktor çalışmanı yazdım. 12-ci çalışmaydı. Belə yazmışam. Və əslində qurtardı. Yəni, mənimə az tapşırıq vermişdi. Sadəcə, mən burada bir test var. Birinci yarım üzrə tapşırıqlar. Onları işləmək istəyirəm. Onsuz da bildiyim şeylərdi. Ona görə tez bir şəkildə bunları işləyim və sonra gəlim. Bəli dostlar, dediyim testləri işlədim. Yəni 20 sual idi, işlədim. Yəni mənə xeyri dəydi. Təkrar məqsədi ilə yəni ki. İndi nə edəcəm? Mən açıqçası bu qaydalara çox baxmaq istəmirəm. Çünki yaxşı bildiyimi düşünürəm yəni. Yəni bu qədər. Mən Azərbaycan dili bitdim. Bəli dostlar, hər kəsə neçə saatdan sonra salam. Deyəcəksiniz ki, niyə çəkməmsən, mən nə edəmişəm ümumiyyətlə. Sizə dedim, yəni göstərdiyimə görə Azərbaycan dilini elədim, bəli. Ondan sonra mən yəni dincəldim. Niyə isə dincəlmək ağlıma düşdü və dincəldim yəni. Əslində saat artıq 12-də deyim, 1-ə işləmiş falan. Getməli idim nənəmin işinə, yəni orada nənə ilə riyaziyyat işləyəcəkdik, amma nənəmin işi olduğu üçün gedə bilmədim və ona görə də dincəldim. Sonra qardaşım 2-də gəldi, yemək yedik, artıq 3 oldu və nənəm zəng elədi və getdim təzdən nənəmin işinə və indi gəldim. Bəli, nəhayət orada riyaziyyat eləyə bildim yəni. İndi də saat 5-dir, 6 yaşlıyıb 5 dəqiqə və yəni bu dəqiqə girmişəm içəri. Elə içəri girəndə yadıma düşdü ki, yəni çəkməmişəm. Amma olsun, eybi yoxdur. Bundan sonrasını çəkərəm. Heç nə olmaz yəni. İndi biraz əynimi dəyişim. Ha, belə ev halına girim. Ondan sonra görüşərik. Biologiyadan eşitmə orqanı, yəni qulaq, yəni keçmişik və onu öyrənməliyəm. Mən də öyrənirəm yavaş-yavaş, yəni düzdür, qısadır, amma yenə də öyrənirəm yəni. Bu arada mən sizə nə oxuduğumu deyim. Kimyanı qurtarmışdım əslində. Dərsi də yəni oxudum, öyrəndim və təkrar da biraz oldu. Test işlədim yəni biraz. Və indi biologiya oxuyuram. Artıq bu hissədəyim. Daxili qulaqdan qalan hissələr qalıb yəni. Orta qulaq və xarici qulağı bitirmişəm. İndi daxili qulağa keçirəm. Burada qurtarır şükürlər olsun ki, ilk dəfədir bəlkə də belə qısadır. Və maraqlı dərsdir məncə. Yəni, görmə qədər, göz qədər maraqlı olmasa da, yəni, məncə maraqlıdır, belə deyim. Göz, yəni, çox sevdim. Gözü oxuyanda çox bəyəndim, yəni, həqiqətən. Niyəsə, yəni, xoşuma gəldi. Bu da mənim gözümdür. Yəni, mənim hələ ki, belə çəkmişəm, bilmirəm necə görsənir. Belə bu şəkildədir. Bəli, dostlar, mən qutardım hətta topludan da görməni işləmişdim, eşitməni də işlədim, onlar birlikdə idi yəni ki, qalan suallarımı sabah müəlliməyə verəcəm, böyük ehtimal ki, və sabah da səhər durub bəlkə biologiyam biraz da təkrar eləyərəm, bilmirəm, yəni görməni də bəlkə biraz təkrar eləyərəm, bilmirəm, amma öyrəndim və testləri yazdım ən əsası, indi bir saniyə içərisində buranı təmizləyib gəlirəm. Thank you.
Selam dostlar. Eve çattım. Maskan artık çıkardım yani bir zahmet. Herkes selam dostlar. Bu arada evde olanda bu kadar ışık yandırmıram yani her yer karanlık olur belə deyim. Sırf video için yandırmışam. Hamısı xəbər, şəxsiz su kiçiyin yol böyüyündür. Dostlar, indi Azərbaycan dili eləyirdim əlavə olaraq. 8-də dərsim olmalıdır əslində, amma bilmirəm olacaq mı, olmayacaq mı. İndi bəlkə dayandırdım Azərbaycan dilini, çünki məktəb dərslərim qalıb. Yəni, sabah onlayn dərslərdən Azərbaycan tarixi, ümumi tarix və coğrafiya oxumalıyam. Və bilmirəm, yəni indi başlayayım mı, yoxsa dərsi biraz daha eləyim, sonra başlayayım mı, bilmirəm. Amma yenə də davam edək yəni. Otuzdan sonra 59-a qədər əslində test var, yəni onlar da işləməliyəm, amma mən heç nə yazmayıb hələ ki, ona görə bilmirəm. Dostlar, necə var elə göstərim, hal-hazırda dərsdən çıxmışam və zaldayım və stolun halına baxın, yəni bu dərəcədə. Özü də hamısına istifadə olunub, yəni ən əsasları buradadır Azərbaycan dilindən. Nəysə, Azərbaycan dil dərsim qutardım. İndi isə saat ona qalıb, hətta ona qalıb 20 dəqiqə, bəli. Mən onda dərsə başlamalıyam, Azərbaycan tarixini ilk öncə öyrənməliyəm, sonra coğrafiyanı öyrənməliyəm, sonra vaxtım çatsa ümumi tarixi bugün axşam öyrənəcəm, çatması da səhər duracam yəni. Bilmirəm, nəysə. Dostlar, 005-dir, yəni bir əşdiyib. Mən məktəbə getdiyim günlər yoruluram, amma eybi yoxdur. Yəni məktəbə getmək yorulmaqdan daha yaxşıdır, belə deyim. İndi coğrafiya oxuyuram ben. Coğrafiyanı bir dəfə oxudum, əslində başa düşürən dərsdir. İkinci dəfə də diqqətlə oxuyacağım. Üçüncü dəfə yəqin ki, özümə biraz danışaram. Ondan sonra ya da danışmadan birbaşa bəlkə də çalışmalara keçirəm böyük ehtimal. Tənəffüsdə danışarım özümə, eybi yoxdur. Yəni, belə bu şəkildədir. Bilmirəm, yəni siz də mənim kimisizmi, yoxsa tez mi qutarsınız, ola bilərsiniz, tez qutara bilərsiniz. Amma məndə bu şəkildədir, yəni. Yerinə qoyuram, yəni yatmağa doğru gedirəm, çünki 8-ə qalmış durmam lazımdır, durmaq lazımdır, çünki ümumi tarix də oxuyacam. Bilmirəm, yəni sabah Azərbaycan tarixi ümumi tarix olacaq mı, olmayacaq mı, onun barədə bilmirəm, yəni çünki müəllimlərin çoxu məktəbdə olur ona görə. Nəysə, nə olur olsun, mən nasıl oxumalıyam bunları, yəni nə olur olsun, müəllimə bu dərslər soruşacaq, ona görə də yəni oxuyacam sabah durub. Bəli dostlar, mən indi coğrafiyanı bir daha oxuyuram, ondan sonra isə yatmağa gedirəm.
In no time, we gon' be right back. Right by my side, like a monkey on my back. It's been a ride, we know we're near done. I guess you need the Lord.